Salam, Real İntervyu efirdədir. Azərbaycan Respublikası Mədəniyyət Naziri Anar Kərimovun rəhbərliyi etdiyi nümayəndə heyəti mart ayının 1-dən 4-ünə dək Türkiyə Cumhuriyyətində rəsmi səfərdə olub. Onu da qeyd edək ki, bu səfər doğrudan da tarixi bir səfər idi. Çünki vətən müharibəsindən sonra Mədəniyyət Nazirliyinin yeni heyəti ilk dəfə olaraq Türkiyəyə belə bir səfər edirdi və bu səfər çərçivəsində də çox mühüm görüşlər keçirilib və mədəniyyətlər arası əməkdaşlıq sahəsində vacib sənədlər imzalanıb. Bax, elə bu səfərin təfərrüatını öyrənmək üçün biz hazırda Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin aparat rəhbəri Vasif Eyvazadə ilə söhbətləşəcəyik. Vasif müəllim, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Vasif müəllim, səfərlə bağlı, səfərin baş tutmasının əsas səbəbləri, yəni əvvəldən planlaşdırılmışdı, yoxsa vətən müharibəsindən sonra belə bir zərurət yarandı, hər halda tarixi bir hadisədir və biz istərdik ki, bax elə bu səfərin səbəbləri və təfərrüatı tamaşaçılarımızla bölüşəsiniz. Buyurun. Təşəkkür edirəm sizə. Ümumiyyətlə bilirsiniz ki, Türkiyə-Azərbaycan bir millət, iki dövlət anlayışı ilə fəaliyyət göstərir və bütün dünya da bunu artıq qəbul edir və Türkiyə-Azərbaycan münasibətləri tək maraqlara yox, eyni zamanda dəyərlərə söykənir. Və bizim dediyimiz qardaş ölkə anlayışı, bu qardaşlığın arxasında da tarixi bağlar, tarixi köklər, tarixi dəyərlər durur. Bu kontekstdə məhz vətən müharibəsindən sonra ilk rəsmi səfərin də nazirliyin böyük bir heyəti ilə və nazirin, cənab nazirin rəhbərliyi ilə Türkiyəyə edilməsi təsadüfi deyildi. Və bu məqsədlə çox geniş bir proqram həyata keçirildi və hesab edirik ki, bu səfər nəticələri gələcək əməkdaşlığımız üçün əsas bazanı müəyyən edir. Ümumiyyətlə, bu əməkdaşlıq bir neçə prinsiplər və prioritetlər üzərində qurulur Türkiyə dövləti ilə. Burada birinci, iki qardaş ölkənin tarixi mədəni dəyərlərinin qarşılıqlı mübadiləsi, təbliğ olunması, tanıdılması, hər iki ölkədə tanıdılması və s. İkinci vacib istiqamət, hər iki ölkənin bu sahələrdə əldə etdiyi, yəni mədəniyyət, irs, kino, mədəni sənayələr və s. kontekstdə əldə etdiyi nailiyyətlərin mübadilə edilməsi qarşılıqlı şəkildə. Üçüncü vacib istiqamət tarixi mədəni irsin qorunması ilə bağlı fəaliyyətlərin əlaqələndirilməsi və dördüncü beynəlxalq sahədə birgə əməkdaşlıq və bir-birinin maraqlarının və mənafeyinin məhz bu kontekstdə müdafiə olunması. Bu prinsiplər və prioritetlər əsasında digər bütün görüşlər uğurla həyata keçirildi. İlk dəfə olaraq Türkiyə ilə Azərbaycan arasında birgə mədəniyyət komissiyası yaradıldı və birgə mədəniyyət komissiyasında ilk toplantısı məhz səfər çərçivəsində keçirildi və geniş nümayəndə heyəti ilə həm Azərbaycan tərəfindən, həm Türkiyə tərəfindən. Burada demək olar ki, hər iki nazirliyin mandatına daxil olan bütün sahələrdə qarşılıqlı fikir mübadiləsi aparıldı və yekun sənəd də imzalandı və qərar alındı ki, bu yekun sənəd və müzakirələr əsasında yaxın aylarda əməkdaşlığı daha da dərinləşdirmək məqsədi ilə əməkdaşlıq proqramı və yaxud protokolu, memorandum, yəni hüquqi bir sənədin imzalanması zərurəti yaranmışdır. Çünki sonuncu sənəd 2004-cü ildə imzalanmışdır və həqiqətən bu keçən dövr ərzində bu hüquqi sənədin yenilənməsinə böyük ehtiyac var. Çünki ehtiyac var. Bəli, böyük ehtiyac var. Digər vacib istiqamət mədəni iş sahəsində TİKA ilə bizim nazirliyin yanında mədəni işin qorunması və inkişafı xidməti arasında əməkdaşlıq protokolu imzalandı. Bu da bərpa məsələlərinin özündə əks etdirir həm Qarabağ ərazisində, həm ölkəmizin digər ərazilərində TİKA-nın bu bərpa proseslərində iştirakını təşviq edir. Və təbii ki, ən vacib məsələlərlə yanaşı bu prosesdə müxtəlif görüşlərin keçirilməsini bilirsiniz ki, səfər çərçivəsində iki nazir arasında, nazirliyin heyəti arasında ayrıca görüş keçirildi, qarşılıqlı fikir mübadiləsi aparıldı. Və təbii ki, burada ən vacib məsələ, bilirsiniz, dünyanın bir çox ölkələrində biz səfərlərdə olmuşuq bu illər ərzində, amma Türkiyədə səfər zamanı həmişə bu səfərin özünə məxsus bir dəyəri var. Çünki bu səfər sevgi ilə müşahidə olunur, duyğularla müşahidə olunur və biz Türkiyə ictimaiyyətinin, Türkiyə cəmiyyətinin, Türkiyə dövlət xadimlərinin, sənaye nümayəndələrinin, Azərbaycan xalqına, Azərbaycan dövlətinə olan məhəbbətini və sevgisini orada bir daha şahid olur. Yəni, burada tək söhbət maraqlar və qarşılıqlı əməkdaşlıq siyasətlərindən yox, eyni zamanda duyğu və sevgilərin də mübadiləsindən gedir. Çünki bu inanılmaz bir hisslər idi. Biz bu hissləri keçirdik və bir daha əmin oluruz ki, iki xalq bir-birinə nə qədər yaxındır və tarixi nə qədər bir-biri ilə bağlıdır, kökləri bir-birinə nə qədər bağlıdır. Bu kontekstdə mədəniyyət sahəsində əməkdaşlıq üçün də müəyyən imkanlar genişdir. Çünki
duygular, hisler, tarih, kök, değerler birbirine yakın olduğu zaman tabii ki bunun mübadele olunması, tecrübe mübadelelerinin aparılması, karşılıklı emektaşlığın daha da derinleştirilmesi için demek olar ki ilkin talep olunan baza var. Biz diğer ülkelerle emektaşlık kurduğumuz zaman, ümumiyyətlə dövlətlər arası emektaşlık kurduğumuz zaman həmiş xalqların birbirini tanıması ve birbirinin değerlerinin anlamasını ilk olarak təbliğ edirik. Lakin burada ona elə də dərindən ehtiyac duyulmur. Çünkü bu artık xalqlar birbirini dərindən tanıyan, birbirinin hislerine bələd olan xalqlardır. Bu kontekstdə həm Mədəniyyət Nazirliyi ilə keçirilən görüş, həm Türkiyə Xarici İşlər Naziri ilə keçirilən görüş və Böyük Millet Məclisində bəli keçirilən görüş, Türkiye baş müşavir, prezidentin baş müşaviri ilə, eyni zamanda prezident kitabxanasında keçirilən görüşlər, Türksoyda keçirilən görüşlər, kino sənayesi nümayəndələri ilə keçirilən görüşlər və görüşlərin sayı kifayət qədər çoxdur. Televiziya nümayəndələri, TRT rəhbərliyi, bəli media qurumlarında olan fotolarda gördük. Cavabdeh olan Türkiye prezidentinin media qurumlarına cavabdeh olan müşaviri ilə keçirilən görüşlər. Bütün bu görüşlərin əsas məqsədi iki dövlət arasında, iki xalq arasında olan əməkdaşlığı daha da dərinləşdirmək, möhkəmləndirməkdən ibarət idi. Eyni zamanda ən vacib məqamlardan biri bu vətən müharibəsindən sonra baş vermişdi. Bilirsiniz ki, vətən müharibəsində qələbəmizin əsas dəstək verici qüvvələrindən ən vacibi öndə gedən Türkiyə dövləti olub, Türkiyə rəhbərliyi olub və orada həm bizim bilirsiniz bu illər ərzində etdiyimiz səfərlərin bu səfərlə fərqini biz açıq-aydın hiss edirdik. Çünki bir qalib ölkənin nümayəndələri olaraq başqa bir ölkəyə səfər etmək, bu halda isə qardaşlarımızla görüşmək və orada o qalibiyyətin sevincini canlı olaraq bir daha bölüşmək hissi böyük bizə belə deyək, zövq verir də bu hisslər, bu duyğular gələcək əməkdaşlığımıza da öz töhfəsini verəcəkdir. Vasif mən bu görüşlərin nəticəsində yaxud imzalanan sənədlərin sayəsində gələcəkdə Azərbaycan-Türkiyə arasında müştərək mədəni platformaların yaradılması məsələsi müzakirə olundu mu yaxud nəzərdə tutulub mu? Bəli, müştərək mədəni platformalar bir neçə kontekstdə anlaşıla bilər. Bu birinci. Bunu bax izah eləsəz daha yaxşı olar. Birinci bu nazirliklər arası platformanın formalaşdırılmasıdır. Bu qarşılıqlı əməkdaşlığın rahatlaşdırılması və intensivləşdirilməsi üçün bir əməkdaşlıq platforması, dövlət orqanları arası əməkdaşlıq platforması. İkinci iki xalqın mədəniyyət xadimləri arasında əməkdaşlıq platformasının formalaşdırılmasıdır. Yəni bilirsiniz ki, səfər zamanı həm Ankara'da, həm İstanbulda Türkiyədə yaşayan Azərbaycan əsirli sənətkarlar, sənət insanları ilə yaradıcı şəxslərlə də görüşlər keçirildi və bu əməkdaşlıq platformasının həm orada yaşayan Azərbaycanlı, həm də Türkiyənin özünün sənətçiləri ilə Azərbaycan sənət insanları arasında, yaradıcı insanlar arasında bu platformaların formalaşdırılması. Üçüncü platforma təbii ki, media üzərindən gedir. Bu iki ölkənin media qurumları arasında qarşılıqlı olaraq mədəni əlaqələrin təbliği üçün, bir-birini tanımanı gücləndirməsi üçün bir media tərəfdaşlıq platformasının formalaşdırılması. Və təbii ki, dördüncü əməkdaşlıq platforması beynəlxalq əməkdaşlıq kontekstində xarici fəaliyyətlərdə Türkiyə ilə Azərbaycan arasında fəaliyyətlərin əlaqələndirilməsi üçün birgə platformanın formalaşdırılması. Bu dörd istiqamət üzrə platformaların formalaşdırılması təbii ki, həm imzalanan sənədlər, həm gələcəkdə imzalanacaq hüquqi sənədlərin əsas bazisi olacaqdır. Vasif müəllim, həmin bu səfər çərçivəsində biz Anar Kərimovun Türkiyə mediasına müsahibəsinə baxdıq. Və orada konkret olaraq kino ilə bağlı bir fragment təqdim olunmuşdu ki, müştərək film çəkiləcək Vətən müharibəsi haqqında Azərbaycan-Türkiyə kinematografçıları arasında. Bu planla bağlı istərdik, daha dəqiq bizə məlumat verəsiniz. Çünki çox maraqla yeri gəlmişkən izləndi həmin o fragment sosial şəbəkələrdə və xəbər sürətlə yayıldı. Hansı planlar var? Yəni, az da olsa nəyə bölüşmək mümkündür? Bilirsiniz, Türkiyədə, bilirsiniz, Türkiyə kino sənayesi hazırda dünyada əsas inkişaf edən və öndə gedən kino sənayelərinə hesab olunur. Xüsusilə serial filmləri həm Netflix kontekstində, orada biz Netflixin nümayəndəsi ilə də görüş keçirildi və Türkiyənin kino şirkətlərinin rəhbərləri ilə də görüşlər keçirildi. Mən o sosial şəbəkələrdə gedən müzakirələrdən xəbərdaram. Bizim nazirliyin rəhbər heyətdə xəbərdardır. Biz başa düşürük cəmiyyətdə olan müxtəlif fərqli mövqələri başa düşürük. Amma burada bir şeyi biz qəbul etməliyik ki, bugün biz burada söhbət bir tərəfli qaydada Türkiyədən dəvət olunur. Burada Azərbaycanın vətən müharibəsinə aid filmlərin çəkilməsi yox. Söhbət sizin də qeyd etdiyiniz kimi müştərək filmlərdən gedir. Bəli, əsas məqam belə oldu. Əməkdaşlıq formatından gedir və eyni zamanda Türkiyənin bugün dünya kino sənayesində əldə etdiyi nailiyyətlər və
ve platformalarından Azərbaycanın da gələcəkdə faydalanması üçün bu əməkdaşlığın qurulmasından gedir. Yəni burada söhbət biz bugün Türkiyə bu sənayeni inkişaf etdirmək üçün, bu nəticələri əldə etmək üçün hansı addımları atdı, hansı prosesləri izlədi, o həm o təcrübəni öyrənmək, eyni zamanda sizin də qeyd etdiyiniz kimi vətən müharibəsinin olan həqiqətləri, bizim o qəhrəmanlığımızı, bizim o bu müharibənin incəliklərini dünya kino ictimaiyyətinə təqdim etmək üçün beynəlxalq standartlara, dünya standartlarına cavab verəcək bir filmin ortaya çıxılması məqsədilə bilgi əməkdaşlığından söhbət gedir və təbii ki, həm Türkiyə tərəfi, həm Azərbaycan tərəfi bu tərəf bu məsələdə çox maraqlıdır. Bu qarşılıqlı hələ ki müzakirə mərhələsindədir. Təbii ki, oradan nümayəndələr bura dəvət olunacaq. Qarşı olaraq bizim kino sənayesi nümayəndələri ilə görüşəcək və bütün bu proseslər yekun müzakirələrdən sonra qərar veriləcəkdir. Aha. Vasim əb, təxminən neçə sənəd imzalandı, yaxud protokollar deyək? Ümumiyyətlə, bu səfər zamanı iki sənəd imzalanıb. İki sənəd daha. Bəli, lakin birinci bu Birgə Mədəniyyət Komissiyasının yekun sənədi. Bu sənəd demək olar ki, bütün sahələri özündə əks etdirən əməkdaşlıq istiqamətlərini əks etdirir. Burada mədəni irs, muzey və mədəni sərvətlərin qorunması, beynəlxalq əməkdaşlıq, qeyri-maddi mədəni irsin qorunması və beynəlxalq platformalarda təbliğ olunması, kitab sənayesi, kitab istehsalı, nəşriyyat sənayesi, elmi, mədəniyyət əsasında elmi əməkdaşlığın dərinləşdirilməsi və digər bütün media platformaları və s. Bütün demək olar ki, sahələri və kino təbii ki, bütün bu sahələri özündə əhatə edən bir sənəd imzalanıb. İkinci sənəd qeyd etdiyim kimi mədəni irsin qorunması ilə bağlıdır. Bu, bərpa xarakterli, birbaşa bərpa özündə əhatə edən TİKA ilə bizim xidmət arasında imzalanmışdır. Yəni, həmin o işğaldan azad edilmiş torpaqlarda bilavasitə TİKA-nın rolu məhz bu sənədlə tənzimlənə biləcək? Gələcək üçün bəli. Yəni, o bərpa prosesində Türkiyə tərəfində iştirakını təşviq edən bir sənəddir. Eyni zamanda orada Azərbaycan digər bölgələrində də mədəni irsin bərpası məsələsi öz əksini tapır. TİKA-nın burada böyük bir təcrübəsi var. Bilirsiniz, bugün Türkiyənin yumuşaq güc deyilən instrumentləri böyük nüfuza sahibdir. Biz qəbul etməliyik ki, həm TİKA, həm Yunus Əmrə İnstitutu kimi mexanizmlər Türkiyənin yumuşaq gücünü dünyada təşviq edən və Türkiyə dövlətinin maraqlarını və mənafeyini təşviq edən instrumentlərdir. Bu instrumentlər bizim dövlətimiz üçün də xüsusi əhəmiyyət kəsb edir. Yəni, bu təcrübə və bu ənənələr bizim üçün də böyük əhəmiyyət kəsb edir və hesab edirik ki, həm əməkdaşlıq, eyni zamanda bu instrumentlərin, belə formatda olan instrumentlərin gələcəkdə öz mədəni diplomatiyamızda da tətbiq etməyi biz nəzərdən keçiririk. Nizami Gəncəvinin irsi ilə bağlı maraqlı bir görüşün biz izlədik. Rəsmi saytlarda, sosial şəbəkələrdə əlyazmalar idi səhv eləmiriksə. O barədə istərdik məlumat verəsiniz. Yəni, onlar Türkiyədə saxlanılır və o nümunələr, artefaklar göstərildi Anar Kərimova və Nazirin digər nümayəndə heyətinin üzvlərinə. Ümumiyyətlə, bilirsiniz, Cənab Prezident tərəfindən Nizami Gəncəvin 880-liyi ilə bağlı bir sərəncam imzalanıb, dövlət səviyyəsində tədbirlər planı hazırlanıb, təsdiqlənib və bu tədbirlər planında həm Azərbaycan daxilində, həm xaricdə müxtəlif tədbir və aksiyalar nəzərə tutulur. Nizami Gəncəvi ilə bağlı bizim səfər proqramımızda iki vacib element var idi. Biri həm Ankarada Türksoyun baş qərargahında Nizami Gəncəviyə həsr olunan tədbirin keçirilməsi, daha sonra İstanbulda Maltəpə bələdiyyəsində tərəfdaşlığı Türksoyun və Mədəniyyət Nazirinin birgə dəstəyi ilə, eyni zamanda bizim Milli Kitabxananın da iştirakı ilə tədbir keçirildi. Həm Nizami Gəncəvinin 880 ili həsr olunmuş, həm də Mikail Abdullayevin 100 iliyinə, böyük ölkəmli rəssamımızın 100 iliyinə həsr olunan bir sərgi də açıldı orada. Bununla yanaşı Topkapı Sarayında bilirsiniz ki, Nizami Gəncəvinin 15-ci əsr və 16-cı əsrə aid olan əlyazmaları yer alır və bu əlyazmalara baxış keçirmək üçün xüsusi icazə tələb olunurdu. Bilirsiniz ki, bu tək Topkapı Sarayı Mədəniyyət Nazirliyinə yox, eyni zamanda Türkiyə Prezidentinin müvafiq qurumuna tabidir. Bu proseslər tamamlandıqdan sonra təbii ki, Topkapı Sarayı da bu əsərin sərgilənməsi və bizə nümayiş olunması təmin edildi. Bilirsiniz, orada tək əsərin özü yox, eyni zamanda miniatür sənəti olaraq o əsərdə əksini tapan o təsvirlərin necə canlı şəkildə qorunması və onun orada o formada saxlanılması bizim çox diqqətimizi çəkdi və ilkin müzakirələrdə belə bir təklif də var ki, həmin əsərin, Nizaminin əlyazmalarının bu il çərçivəsində Bakıda da sərgilənməsi
bir nezere tutulsun ve bu istikamette de hazırda Topkapı Sarayı ile müzakereler yapılır. Ve Vasımem, seferin yekunları, yani gelecekte bu formatta görüşlerin keçirilmesi, tutalım Türkiye Medeniyet Nazirliğinin nümayəndələrinin Azərbaycana gelmesi ve oxşar sənədlərin imzalanması, bak bununla bağlı her hansı müzakereler getdi mi? Çünkü bu format artık özünü doğrultmak üzrədir, yəni ilkin mərhələdə. Və bəs Türkiye tərəfinin bura gəlməsi necə? Ümumiyyətlə, bu qarşılıqlı əməkdaşlıq üzrə birgə komissiyadır. Komissiyanın 2021-ci ildə birinci iclası Türkiyədə keçirilib, ikinci iclası 2022-ci ildə Azərbaycanda keçiriləcək. Lakin o iclasa kimi bu birinci komissiyada üzərimizə götürdüyümüz öhdəlikləri və həm qarşılıq Türkiyə tərəfi, həm biz icra prosesinin müvafiq aylar üzrə həyata keçirilməsini nəzərdə tuturuq və bu aralıq dövründə müxtəlif aralıq səfərlər də olacaqdır ki, bu səfərlər də 2022-ci ildə 2021-ci il bir il ərzində olacaq proseslərin yekunlarını diqqət və nəzərdən keçirmək üçün proseslər özündə əks etdirəcəkdir. Bir şey nəzərə alaq ki, bu tipli formatlar artıq konkret hədəflərə söykənir. Yəni, ümumi xarakterli cümlələr və ümumi xarakterli əməkdaşlıq fikirlərindən yox, konkret hədəfləri və fəaliyyətləri özündə əks etdirən məsələləri özündə göstərir və hesab edirik ki, o sənədlərdə əksini tapan məsələlər yaxın aylarda müxtəlif sahələr üzrə öz davamiyyətini qoruyacaqdır. Bu səfər çərçivəsində tək birgə komissiya, rəsmi görüşlər deyil, eyni zamanda ayrı-ayrı sahəyə cavabdeh olan nazirliyin müvafiq şöbələrin rəhbərləri də öz həmkarları ilə ayrı-ayrılıqda görüşlərini davam etdirdi ki, bu prosesin daha da sürətli və dərinləşdirilməsi üçün konkret faydalı əməkdaşlıq qura bilsinlər. Elə ilin əvvəlində də biz sizlə görüşəndə nazirliyin hədəfləri barədə danışmışdıq və elə bu səfər də əslində elə nazirliyin ilin əvvəli müəyyənləşdirdiyi hədəflərin bir tərkib hissəsidir. Bəli, və tamamilə doğrudur. Hədəflərdən bir neçəsi bu səfərə uyğun gəlir və ən vacibi təbii ki, burada beynəlxalq əməkdaşlığın və beynəlxalq təcrübənin mübadilə edilməsi məsələsidir ki, biz ilk olaraq qardaş ölkədən bu prosesə başladıq və hesab edirik ki, uğurlu bir addım oldu və gələcəkdə də bu addımları biz prioritetləşdirməyə üzrə davam etdirəcəyik. Və ümumiyyətlə bir məsələni də əlavə eləmək olar ki, Vasıməm, yəni artıq ilk dəfə olaraq Azərbaycan mədəniyyətinə mədəniyyət diplomatiyası anlayışı gətirilir və bu da ilkin olaraq Türkiyə Cümhuriyyətinə edilən səfərdə özünü təsdiq etmiş oldu. Ümumiyyətlə, mədəniyyət diplomatiyası son 20 ildə ölkə rəhbərliyinin və Mehriban xanımın birbaşa rəhbərliyi ilə uğurla həyata keçirilir. Bütün dünya üzrə bu mədəniyyət diplomatiyası yumuşaq güc həyata keçirilir. Lakin hər bir dövrün özünə məxsus çağırışları var, yenilikləri var. Nəzərə alsaq ki, indiki mədəniyyət diplomatiyası qalib ölkənin mədəniyyət diplomatiyası və sizin də dediyiniz kimi bir yenilik olaraq bu qalib ölkənin mədəniyyət diplomatiyası kimi uğurla tətbiq olunur. Vasıməm, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və bu tarixi görüşün, tarixi səfərin təfərrüatını tamaşaçılarımızla bölüşdüyünüz üçün. Çox sağ olun, minnətdarım, təşəkkür edirəm. Qeyd edək ki, Azərbaycan Respublikası Mədəniyyət Naziri Anar Kərimovun rəhbərliyi etdiyi nümayəndə heyəti mart ayının 1-dən 4-ünə dək Türkiyə Cümhuriyyətində rəsmi səfərdə olub, bir sıra görüşlər keçirib və vacib sənədlər imzalayıb. Həmin görüşün təfərrüatını isə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin aparat rəhbəri Vasif Eyvazzadə bizimlə bölüşdü. Salamat qalın.